Sən də mənim kimi bütün günü özünü yorğun, halsız və ruhsuz hiss edirsən? Hər birinci gün arıqlamağa və idmana başlayırdım. Amma bilmirdim ki, bədənimdə əslində problem olan başqa şeylər var. Beyin və bağırsaq deyirlər. Əslində sən düşünürsən ki, bunları özün idarə eləyirsən, amma bədənində çatışmayan vitamin, hormonal disbalans və bütün bunların toplusunda nəhayətində sən gecə yuxusuz qalırsan, üzündə belə düşüklər olur, qollarında belə sallanmalar yaranır. Endokrinoloq qəbulunda olanda o mənə dedi ki, hormonal və vitamin balansını qaydasına salmasan, sən bütün günü acı qalsan da arıqlamayacaqsan. 77 manata bu balansı qoruya bilərsən və sağlam ailənin təklif elədiyi bu paketlərdən birini seçərək yeni ilə, yeni gözəl başlanğıclar və ən əsası sağlam başlanğıclarla başlaya bilərsən. 3 ay sonra sizlərlə nəticəmi paylaşmaqdan çox səbirsizlənirəm. Endokrinoloq dəstəyi olmadan öz başına ya da əczaçı köməyi ilə vitamin qəbul etməyin. Çünki vitaminləri düzgün formada qəbul etmədiyiniz halda bu sizə xeyir yox, əksinə zərər gətirə bilər.